uşağa Musayev Ziya Toğru oğluna doğum haqqında şahadətnamə. Təbrik edirik. Qusar rayon mərkəzi xəstəxanasında doğum haqqında şahadətnamələri təqdim olunan körpələrdən 7-si oğlan, 3-ü qızdır. Körpələr mayın 25-də güclü külək səbəbindən rayonda elektrik enerjisinin kəsilməsi zamanı dünyaya gəlib. Həmin vaxt rayonda elektrik enerjisinin verilişində bir sıra çətinliklər yaransa da, xəstəxana tam gücü ilə fəaliyyətini davam etdirib. Körpələrə doğum haqqında şəhadətnamələr Qusar rayon qeydiyyat şöbəsinin əməkdaşları tərəfindən xəstəxanada səyyar şəkildə təqdim olunub. Bir neçə gün bundan əvvəl Qusar rayonunda bildiyiniz ki, güclü külək oldu və rayon elektrik enerjisindən müəyyən müddətə kəsilmişdi. 21 saat ərzində xəstəxana fasiləsiz çalışıb, həmin o 21 saat ərzində dünyaya uşaqlar da gəlib. Qusar rayon mərkəzi xəstəxanasında əhaliyə göstərilən tibbi xidmət, səhiyyə müəssisəsinin mövcud imkanları, eləcə də kadr potensialı ilə tanışlıq məqsədi ilə mediatur təşkil olunub. Jurnalistlərə bildirilib ki, Qusar rayon mərkəzi xəstəxanasında quraşdırılan ən müasir tibbi cihazlar, avadanlıqlar istənilən müayinə və müalicənin yüksək səviyyədə həyata keçirilməsinə imkan verir. Bu cür müasir tibb müəssisəsi yalnız Qusar sakinlərinə deyil, eyni zamanda region əhalisinə hər tərəfli tibbi xidmət göstərməyə imkan verir. Rayon Mərkəzi Xəstəxanası 180 çarpaydan ibarətdir. Xəstəxanada ambulator və stasionar şöbələr fəaliyyət göstərir. Eyni zamanda tibbi müayinələrin aparılan şöbələrimiz var. Bizim xəstəxanada cərrahiyyə, terapiya, reanimasiya, doğum şöbəsi, infeksion xəstəliklər, vərəm şöbəsi, uşaq xəstəlikləri şöbəsi, onkoloji şöbə və ginekoloji şöbəsi stasionar fəaliyyət göstərir. Poliklinika, laboratoriya, şüa diaqnostika, təcil tibbi yardım şöbələri isə ambulator fəaliyyət göstərirlər. Səhiyyə Nazirliyinin təşkilatçılığı ilə regionlarda fəaliyyət göstərən səhiyyə müəssisələrinə mediaturlar davam etdiriləcək. Elmar Əbülfətoğlu, Qismət Sultanov, Qusar.